Gəlin bugünkü buraxılış suallarına baxaq 9-cu siniflərin. Deməli, həmciz mübtədalı cümləni müəyyənləşdirin deyir 27-də. Baxaq, zəng vurulduğunu və müəllimin gəldiyini indi bildi. Kim? O. Burada heç ümumiyyətlə mübtəda yoxdur, buraxılıb. Daşlı kəsəkli səhrada böyük şəhər salınmışdı. Salınmışdı nə? Şəhər. Bircə dənə mübtəda var. Böyük də, kiçik də meydana axşırdı. Axşırdı. Kim? Böyük. Kim? Kiçik. Burada cavab olur 27-də C variantı. Sonra dünəndən nə yatır, nə dincəlirdi. Kim? O. Burada ümumiyyətlə mübtəda yoxdur. Səhər açılar açılmaz bağçanı və həyəti səliqəyə saldı. Kim? O. Burada da mübtəda yoxdur. 27-də cavab olur C variantı. 28-də gəlin uyğunlaşdıraq. Bizdən feili bağlamanın hərəkətin tərzini bildirir. Feili bağlama hərəkətin zamanını bildirir. Bunu istəyir. Uşaqlar, düşmən qorxub geri çəkildi. Bu nə səbəbə çəkilibdir? Qorxduğu üçün çəkilibdir. Burada heç birinə uyğun getmir. A variantı heç birinə uyğun getmirsə, nağdı buradan Y variantını, C-ni tullayarsınız. Sonra Əsmər xala pəncərəyə yaxınlaşanda, anda, əndə var. Baxın burada feili bağlama şəkilçisidir. Oğlunu gördü. Oğlunu nə zaman görübdü? Pəncərəyə yaxınlaşanda. Ona görə bu zamana gedəcək. 2-yə gedəcəkdir nə? Baxaq görə hərəkətin zamanını bildirir. 2-yə gedəcək B variantı. Sonra uşaq ayağını yerə dirəyib ayaq üstə durmaq istədi. Uşaq necə, nə tərzdə ayaq üstə durmaq istədi? Ayağını yerə dirəyərək. Burada hərəkətin tərzini bildirəcəkdir. 1-ə gedəcək nə? Bir dəqiqə, ayağını yerə dirəyər. 1-ə gedəcək C. Tərz, çünki ora getdi axı. 1-ə C. Sonra uşaq ana içəriyə keçər-keçməz telefon zəng çaldı. Nə etdi? Burada zəng çaldı. Necə, nə tərzdə deməyəcəksiniz. Nə zaman telefon zəng çaldı? Ana içəriyə keçər-keçməz. Çalışıram tez-tez izah eləyim ki, variantlar görək nədir. Bura zaman bildirdiyinə görə 2-yə də gedəcək nə? D. Sonra o əllərini qoynuna qoyub bir kənarda dayanmışdı. Necə, nə tərzdə dayanmışdı? Əllərini qoynuna qoyaraq, yəni. Bu da hərəkətin tərzini bildirəcəkdir. Deməli, 1-ə C-yi, 2-yə də B-D oldu A variantı. Aha, doğrudur. Sonra 29-a baxırıq. 29-a deyir ki, nümunələr əsasında uyğunluğu müəyyən edin. Uşaqlar, bura gəlin baxaq. Bu deyir ki, mən gələndə yağış yağırdı. Mən gələndə mağazadan kitab aldım. Burada D variantına baxın, yazı və əmr cümləsidir. Bu ikisi də nəqli cümlədir. Yəni, əmr cümləsi deyil. Siz buradan harada D-lar var tullasanız, məsələn, B-ni, D-ni nağdı tullayarsınız. Qalarsınız A, C, Y arasında. Burada indi zərfliyin mənaca 2 növü işlənibdir. Zərfliyin mənaca deyir 2 dənə növü işlənibdir. Gəlin baxaq. Mən gələndə yağış yağırdı. Yağırdı nə? Yağış. Nə zaman mən gələndə? Zərfliyin burada 2 dənə yox, bircə dənə məna növü işlənib. Ona görə 1-ə A getməz. 1-ə A getmirsə də elə A-la Y-ni tullasanız cavab elə qalar C variantı. Gəlin amma yenə baxaq da diqqət eləyək. Deməli, mən zərfliyin mənaca 2 növü 1-də işlənmədi. Mən gələndə mağazadan kitab aldım. Nə etdim? Aldım. Kim mən? Nəyi? Kitabı? Haradan? Mağazadan? Nə zaman? Gələndə. Zərflik, zaman zərfliyinlə yer zərfliyi var burada. 2 dənədir. Və zərfliyin mənaca 2 növü işlənib deyir, 2-yə A gedir. 2-yə A gedir. Bir də indi digərinə baxırıq. Mübtəda isimlə ifadə olunubdur. Bəli, yağış. Yağırdı nə? Yağış. Buna da mübtəda isimlə 1-ə gedəcək B. Sonra ikinci dərəcəli üzvlərdən yalnız biri işlənmişdi. Bəli, nə zaman? Mən gələndə. Burada gedəcəkdir. Mübtəda ikinci dərəcəli üzvlərdən yalnız biri deyir işlənmişdi. Nə zaman? Zaman zərfliyi işlənibdir. Deməli, bir dənəsi olduğuna görə C variantı. C variantı hara gedir? 1-ə. Sonra əmr cümləsi heç birinə getmir. İlk söz cümlədə kim sualına cavab verir. Bu da Y variantı gedəcək 2-yə. Gələndə kim? Mən. 2-yə də Y. Deməli, B, C, A, Y cavab qaldı C. 30-a baxırıq. Hansı cümlədə mübtəda feil sifət tərkibi ilə ifadə olunubdur? Bu rəsmləri çəkən
Mənim əmimdir. Mənim əmimdir. Xəbər. Mənim əmimdir. Kim? Rəsmləri çəkən. Burada rəsmləri çəkən an, ən, fe'li sifət tərkibi ilə ifadə olunub mübtədamız. Cavab olur 30-da ilə A variantı. Və gələnləri qarşılamaq, onları yerbəyer etmək, deməli, bir dəqiqə burada üstünü yazdım. Aha, etmək uzun çəkdi. Nə etdi? Uzun çəkdi. Nə? Gələnləri qarşılamaq. Burada məsləhət tərkibindən ifadə olunduğuna görə götürmürük. Bu söz söhbət yayanları sədr cəzalandırmışdı. Nə etmişdi? Cəzalandırmışdı. Kim? Sədr. Burada da yoxdur. Yəni ismlə ifadə olunubdur. Danışanlar bu məsələdə ancaq cavadı günahkar bilirdilər. Nə edirdilər? Günahkar bilirdilər. Kim? Danışanlar. Burada yəni fe'li sifətlə ifadə olunubdur. Tərkiblə ifadə olunmayıbdır. Yaylağa qalxanda bu dar cığırlardan keçib gedirdilər. Kim? Onlar. Bu cümlənin heç mübtədası yoxdur. Deməli 30-da cavab oldu A variantı. Aha, 31-də. Deyək ki, bir balaca boyu var, amma dam dolusu toyu var. Bəli, 31-də cavab olur A variantı. Sonra hansı cümlədə adi, azaltma və çoxaltma dərəcəli sifətlər var? Sərt sıldırımlı qayalar vahiməli görünürdü. Burada sərt adidir, sıldırımlı adidir. Ona görə yoxdur. Burada mağazada açıq göy, burada deməli açıq göy nədir? Aha, açıq göy burada azaltmadır. Sonra ağ, sarı, ağ adi, sarımtıl azaltma, tünd qırmızı da çoxaltma dərəcəsində ilə cavab olur 32-də. Nə? C variantı. Qablar tərtəmiz. Tərtəmiz sözü çoxaltmadır. Ağ sözü isə adidir. Buranın azaltması yoxdur. Möhkəm adidir. Qaramtıl azaltmadır. Çoxaltma yoxdur. 32-də də oldu cavab C variantı. Sonra 33-də hansı sözdə nöqtələrin yerinə q hərfi yazılmalıdır? Yarpağı sözündə yarpağı olmalıdır. Qışlaqda, qışlaqda, aha, dağlar olmaz, dağlar olar. Buruğun sözü buruğun olar, ğı olar. Qonağa olar. Cavab 33-də olur D variantı. 33-də D. 33-də D-dir. İndi gəlin bu birisinə baxaq, görək burada nə deyir. Qeyri-müəyyən şəxsi cümləni müəyyən eləyin. Aha, Gediyor 33-də, qoy bunu da qeyd edeyim. 34-də. Qeyri-müəyyən şəxsli Rüstəmin ona acığı tutmuşdu. Rüstəmin acığı tutmuşdu. Kim, nə deyə bilmirsinizsə şəxsiz cümləsidir. Deyəsən tibb məntəqəsində işləyir. Nədir? İşləyir kim? O. Müəyyən şəxsli cümlədir. Yazılmayan kitabı vərəqləməzlər. Hamımıza aiddir. Ümumi şəxslidir. Qızılqayada ötəndə günorta idi. Kim, nə deyə bilmiriksə şəxsiz cümlə idi. Onunla haqq yerə gözdən salıblar. Kim? Onlar. 34-də cavab olur Y variantı. 35-də düzəltmə sözləri müəyyən eləyin deyir. Gəlin baxaq 35-ə. Diləməkdən dilək biri götürdük. Kələk sadə sözdür. Oyaq sadə sözdür. Dayamaqdan dayaq. 4. Biz bu haqda çox danışmışıq. Qovaq sözü sadə də ola bilir. Hər zaman onsuz sadədir. Düzəltmə olmur. Bəzəməkdən də bəzək. 1, 4, 6 cavab B variantı. B. 35-də B. Aha. Bağlayıcı və ədat işlənmiş sıranı müəyyən edin. O cümlədən, bəli, bağlayıcıdır. Kaş da ədatdır. 36-da cavab olur D variantı.